Siz de biz siz gibiyiz falan. Ayrım yok zaten. Ayrım yok ve çok seviyoruz Azerbaycan'ı, ben zaten çok severim. İnşallah tekrar tekrar gelirim. İnşallah sizi ileride 2015 yeni yıldan sonra sizi Azerbaycan'da görmek isteriz. Bol bol İnşallah. Konserlerinizi bekliyoruz. Gənc müğənnilər Elnar Xəlilov və Damla duet oxudular. Elə nə oldusa bundan sonra oldu. Biz də dostlarla görüşdük. Söhbətimiz onlarla başladı, başqa həmkarları ilə bitdi. Müğənnilər Elnar Xəlilov və Damla Dostumu Sevdim adlı duetlərinə klip çəkdirdilər. Yenə dostum, həyatım mənə yaxşı ki varsan, anla dostum. Mənim dərdimi sənəm varsa. Damla xanımın səsini çox bəyənmişdim. Gəlmədin mansından. Dedim bu xanımdan duet məndə alınar. Və axtarırdım. Mən axtararkən xanımın özü məni tapdı. Sən demə xanımın da niyyəti var imiş. Get gedəmən. Vuruluram deyəsən. Səni sevmədim ki başqasını sevəsən. Elnarın da səsindəki fərqliliyi sevdiyim üçün, yəni bu duetə mən razılıq verdim. Yenə dostum, həyatım nə yaxşı ki varsan, amma dostum, mənim dərdimi sən anlarsan, amma dostum, halımı görüb acıyarsan, bu sevgini gizləməkdən yoruldum. Sponsorsuz müğənnilərdə həmişə bu barədə əziyyətlər olur. Hə, biz istəyərdik kiralayaq avadanlığı 10 gün. Bu gəlib 10 min, 20 min manata gəlib çıxacaqdı və o 10 min, 20 min manatı verəcək bir sponsor olmadığından. Yəni öz hesabımıza arayarsa gəlib hər şey, öz əziyyətimizlə. Yarısını verib, yarısını. Yarısını verib, yarısını. Halallıq olsun. Yox, çünki mən deyəcəm. Çünki mahnını Elnar mənə hədiyə eləmişdi və əlbəttə ki, halallıq olmalı idi. Yəni mən mahnıya heç bir xərc sərf eləməmişəm. Buna görə də mən Elnarın əziyyətini itirə bilməzdim. Yəni mən onu o yükün altına qoya bilməzdim. Növbəti dueti Damla istəsə də Elnar istəmədi. İstəmirəm qrup kimi alınsın. İstəmir çünki paxıllıq eləyir. Ona görə də yəni narahat olmasın. Ha, Damla xan normalda sol ifaçıdır. Mən də normalda sol ifaçı olduğum üçün biz qrup deyilik. Hə, ola bilər məsələn bir mahnıdan sonra, iki mahnıdan sonra yenə duetə dönə bilərik. Söhbətimizi Elnarla yekunlaşdırırdıq ki, qulağımıza muğam sədası gəldi. Müəyyən bir yolumuz oldu, qət elədik. Soyuqdur mənədən sonra sevgilən küstüm gəldi. Sevgilən küstüm, artıq dostumu sevdim gəldi. Artıq şükür Allah, həmd olsun, psixologiyanı tutduq. Dostlardan ayrılıb, muğam sədasının izinə düşdük. Gəlib gördük ki, incəsənət verilişinə müsahibə verən Lamiyə Novruzova muğam ifa eləyir. Şeydir, Lamiyənin səsi qaçır, Lamiyə canlı ifa eləyə bilmir, canlı ifa ona görə deyil, mən də oxudum ona görə ki, yəni, canlı ifa mənikdir. Müəllimlərimin deməyinə görə mən universal sənətçiyəm, yəni hər janrda ifa eləyə bilirəm. Yollarına sərim kaş, divarına hörürüm kaş. Lamiyə onun özünə qapanmağının tənbəllik kimi qəbul olunmağından da danışdı. Həmişə yaxşı sənətkarlar, sənətçilər, sənətkar deməzdim çünki hələ mənə çox tezdir o söz demək. Amma yaxşı sənətçilər, həqiqətən də sənətinin sənətçisi olan insanlar, biraz deyə, özünə qapalı insanlar olur. Mən elə insanam. Mən pis olanda, mən depresiyaya düşəndə, mən kövrələndə özümə qapanıram. Və mən heç kəsə görmək istəmirəm. Son dönəmlərdə elə şeylər baş verir ki, heç mənim özüm xəbərim olmadı, heç onların özünün xəbəri olmadı. Mənə elə göz ruh verirlər. Bir işləmə həvəs gəlir mənə. İşlədicə işləmək istəyirəm. Əslində mənə mənfi bir şey eləmək istəyirlər. Amma özləri də bilmədən yaxşılıq edib müsbət auraların keçirdirlər mənə. Özlərin aurası müsbət deyil ha. Sadəcə olaraq dedikləri sözlərin müsbət aurasını alıram mən. Mənfini qoyuram qırağa. Ona görə də mənim dalımca danışmayın, çox xahiş edirəm. Gəlin üzümə deyin bütün sözlərinizi. Bax belə, Elnar və Damla ilə başlayan söhbət Lamiyə ilə bitdi. Hər üç ifaçımıza gələcək işlərində bol uğurlar arzulayırıq.
Humay Qədimovadan xeyli xəbər var. Sənətçi yeniliklərindən Star Life-a danışdı. Növbəti xəbər Humay Qədimovadan gəlir. Çoxdandır efirdə görünməyən sənətçinin Sən demə başı klip çəkilişinə qarışıbmış. Bu dəfə fərqli bir şəkildə istədim. Çünki hər zaman tarla belə deyelim, musiqi həm mahnılarımız olur, yəni bəstəkar mahnılarını ifa edirik, həm də ki kliplər olur. Amma bu dəfə istədim fərqli bir tərzi olsun. İstədim ekranlaşdırım hətta bunu. Qavalla rəqs belə adlanır. Yəni bizim çox köhnə bir rəqsimizdir. Yəni bunu rəqqaslarımız da ifa edib, həm də bunu ifaçılıqda da ifa olunub. Humay xanım, müğənniliyə başlamışdınız. Bəs necə oldu? Artıq bu istəkdən uzaqlaşdınız, yoxsa? Bunları üçünü də bir yerdə aparmaq təbii ki, çox çətindir. Həm tar, yəni tar, ud, bir də vokal ifaçılığı. Çalışıram ki, yəni zaman ayırım, hər birisinə zaman ayırım və eyni dərəcədə aparım. Təbii ki, eyni dərəcədə də aparmaq da olmur. Düzdür, hər zaman mən çalışmışam, daha çox təhsil aldığım tarif açılığına daha çox önəm verim. Sənətçi qarşıdakı planlarından da danışdı. İnşallah mütləq artıq bu illəri söz verirəm, dəqiq söz verirəm ki, bu illəri artıq albom 100% olacaq. Maşallah, Humay xanım, bir yerdə dayanmırsınız. Uğurlar sizə, hər zaman belə çalışqan olasınız. Güclü səsə malik xanəndəmiz Gönül Xasıyeva konsert verdi. Sevənlərini bir araya toplayan sənətkar onlara unudulmaz muğam gecəsi yaşatdı. Muğam sənətinin güclü səslərindən biri Gönül Xasıyevanın 2 günlük möhtəşəm konserti baş tutdu. Konsert öncəsi xanəndənin evində qonaq olub, son məşqlərini izlədi. Ki insanlar ayağa qalxdı, ayaq üstə alqışlamağa başladılar və işıqlar yandı. İşıqlar yananda mən artıq gördüm ki, hamı ayaq üstə alqışlayır. Mən artıq o an bildim ki, insanlar nə qədər razı qalıblar konsertdən. Konsertlərdə deyirəm ki, zalın işıqlarını söndürün, mən cəmaatı görməyim də. Yəni, üz-üzə olanda mənə oxumaq çətin, mən qaranlığa oxumaq daha yaxşıdır, onda həyəcan az olur. Yenə də həmişə olduğu kimi insanlar ayrılmaq istəmirdilər. Amma hər şeyin əvvəli var, sonu var. Ona görə də 2 saat 10 dəqiqə konsertimiz davam elədi. Qonağım var da Gülnar Haşımova, mənim öz tələbəm, həm də bacımın qızı. Gözəl aşığımız, həm də gözəl insan, aşıq Ədalət Dəlidağlı da qonağım idi. Köhnəmişdik tarını. Gözəl xanəndəmizi izləməyə doğmalar da gəlmişdi. Evladım buradadır, bacılarım, qardaşlarım buradadır. Atam, anam yoxdur, çünki onlar olan yerdə mənə oxumaq çətin olur. Biraz
onlar olanda, onlar tamaşa eləyəndə mən həyəcan keçirirəm. Yeganə olaraq bu iki insan qarşısında. Xanımın evində qonaq olarkən maraqlı söhbətimiz oldu. Söhbətə başlamazdan əvvəl oğlu Kazımın təhsili ilə maraqlandıq. Hamısı 5 ilə oxuyur. Görürsünüz? Bax, hamısı 5-dir. 5 ulduzlar. Ümumiyyətlə bura qızılça çıxardı bu həftə. Kazımın gitarada ifa eləməyini və gözəl oxumağını bildiyimiz halda o bunları nümayiş etdirmək istəmədi. Saydın oxuya bilirsən. Oxuda sizin üçün. Oxuyursan? Gecələr oxuyursan? Hansı mahnını oxuyursan? Keçkinli. Amma anasının repertuarından sevdiyi mahnının adını dedi. Süpərsi. Süpərsin xoşlayır. Bir gözəlsən. Yarı balıq, yarı qız, necə deyim, gəl yaramı sarı qız. Sən dənizdə, mən sahildə yalqız, hər ikimiz bir həsrətin dəlisi. Superisi, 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 hər ikimiz bir sevdanın divanəsi. Könül xanımın bu dəfəki konsertinin adı Xatırlayarsandı. Allah rəhmət eləsin Məmməd Bağır Bağırzadıya. Onun bir mahnısı var. Xatırlayarsan, xatırlayarsan. Bugün Məmməd Bağır Bağırzadə həyatda yoxdur. Amma biz onu ifalarımızda, müsahibələrimizdə, həyatımızda, gündəlik həyatımızda dönəm-dönəm xatırlayırıq. Şəxsən mən özüm həmişə o mənim yaddaşımdadır ki, mən müvəqqəti həyatda yaşayıram. Yaxşı əməllər sahib olum. Heç kimsənin qəlbinə dəyməyim, heç kimi incitməyim. Bu nöqtəyi nəzərdən konsertin adını xatırlayarsınız qoydum. Həm Məmməd Bağır Bağırzadənin mahnısını yaşatmaq məqsədi ilə o gözəl ifasını, həm də bir gün olar ki, necə bugün o gözəl ifaçımızı xatırlayırsınız, bir gün gələr ki, mən də belə xatırlayarsınız. Allah uzun ömür versin, ay Könül xanım. Deyirlər sənət aləmində dost tapmaq müşkül işdir. Sizin dostlarınız var? Dost elə bir anlamdır ki, ikinci mən deməkdir. Elə bir insan yoxdur. Ona görə mənim ətrafımda çox səmimi, çox gözəl, çox doğru dürüst, çox qayğıkeş, sənətə ürəyi yanımlı, mənə həmişə maddi, mənəvi dəstək duran insanlar var. Amma mən onlara dost deyə bilmərəm axı. İkinci məni hardan tapım, Allah məni bir dənə yaradım. Elə sənətində də bir dənə olan Könül xanım muğama yeniliklər gətirməkdən çəkinmir. Muğam belədir ki, muğamda o bir çərçivə var. O çərçivədən çıxmaq olmaz. Onu bizdə dədə-babalarımızdan, belə çox böyük dahi sənətkarlarımızdan belə o bizə şifahi yolla gəlib çatıb muğamlarımız, dəstgahlarımız. Amma həmin çərçivənin içində, bəli, istədiyin yeniliyi eləyə bilərsən. Maye seygahda maye seygah oxumalısan. Amma sən burdan elə bir çalarlar eləyə bilərsən, elə bir boğazlar eləyə bilərsən ki, elə bir o ötürmələr eləyə bilərsən ki, bu artıq səni həm fərqləndirər, həm də bu bir yenilik olar. Thank you.
Cavazlı xanəndəmizlə söhbətdən və onun konsertindən xeyli zövq aldıq. Sonda isə Könül xanımı uğurlu konserti və xalq artisti Fəxri adına layiq görülməyi münasibəti ilə təbrik edirik.